Aprelin 14-də Ukraynanın Xarkov şəhərində çox mübarizəli idman döyüş növləri üzrə 5-ci dünya çempionatı start götürür. Milli komandamız yarışdan bir gün əvvəl Xarkova gəlib. Yığmamız onlar üçün ayrılan idman olimpiya kompleksində məskunlaşdıqdan sonra dərhal məşqlərə başlayıb. Yarışların başlamasına bir gün qalmasına baxmayaraq, milli komandamız məşq prosesində iştirak edir. Komandamızı böyük əhval tərəf olduğunu sevdirir. Qeyd edək ki, yarışlara aprelin 14-də start veriləcək. Çox mübarizəli idman döyüş növləri hərbi idman olduğundan burada həm atıcılıq, həm döyüş, həm də bıçaq yarışları keçirilir. Öncə idmançılar güclərini atıcılıq yarışında sınadılar. Burada döyüşçülər hədəfi dəqiq nişan almaqla aktivlərinə xal yazmalı idilər. Bunun da öhdəsindən azərbaycanlı idmançılar məharətlə gəldilər. Белым поясом. Замечание, братцы, с белым поясом будет как запрещено катать. Yarışın ikinci günü idmançılar əlbəyaxa döyüşlərdə qüvvələrini sınadılar. Əlbəyaxa döyüşlərdə də inamlı təsir bağışlayan yığmamız qələbələrini sıralamaqda davam edirdi. Arenaya toplaşan az sayılı azərkeşlər də milli komandamıza dəstək olurdu. Bu da həm vətənlərimizin uğurlu çıxış etməsinə böyük təsir göstərirdi. Hal-hazırda Lokomotiv İdman Olimpiya kompleksində çox mübarizəli idman döyüş növlərinin dünya çempionatı davam edir. Yarışların ikinci günü olmasına baxmayaraq, yarışlar çox gərgin şəraitdə keçir.
Öncə mən televiziya şirkətinə öz dərin minnətdarlığımı bildirirəm ki, bizi müşahidə etmişdir və bizimlə əziyyətimizə, sevincimizə, kədərimizə şərik olmuşdur. Mən sizin telekompaniyanın rəhbərliyindən və sizlərə çox böyük minnətdarlığımı bildirirəm. Gördüyümüz kimi çox mübarizəli idman döyüş növləri üzrə 5-ci dünya çempionatı keçirilməkdədir. Bu çempionatda Azərbaycan 22 nəfər heyətlə iştirak edir idmançı heyəti ilə. Azərbaycan bildiyiniz kimi keçən illərdə də böyük yüksək nailiyyətlər əldə etmişdir. Qızıl, gümüş medallar, bürünc medallar əldə etmişdir. Bugün dünya çempionatında 20-yə yaxın ölkə iştirak etməkdədir və sevindirici haldır ki, Amerika Birləşmiş Ştatları da bu yarışda bu il böyük heyətlə iştirak edir. Dünyanın hər bir yanından dünya çempionatında idmançılar iştirak etməkdədir. Mən ümid edirəm ki, Azərbaycan komandası Azərbaycan adına layiq bir şəkildə iştirak edəcəkdir. İdmançılarımız bizi qələbə sevinci ilə sevindirəcəkdir. Mən ümid edirəm ki, iki gün ərzində sizin də müşahidənizlə Azərbaycan yığması ölkəmizi layiqincə təmsil edəcəkdir. Aprel ayının 14-dən 17-sində Kuran Kalkı şəhərində dünya çempionatı keçirilir və burada bizim yığma komanda, Azərbaycan yığma komandası 22 nəfər heyətlə iştirak edir və gördüyünüz kimi yığma komandamız çox yarışlar güclü hazırlaşıb və bugün bildiyiniz kimi dünya çempionatı keçirilir daha da çətinləşir və güclü rəqiblərimiz ortaya çıxıblar ki, bu il bizim ən çox rəqiblərindən biri Amerika ştatlarından gəlib idmançılarımız və Kuba idmançıları var ki, burada bizim ən güclü rəqiblərimizdir. Yəni ilk dəfə ki, biz onlarla qarşılaşırıq. Azərbaycandan gələn idmançıları mən qarşılayıram, dəstəkləyirəm. Onların gözəl məharətlərini həmişə tamaşa eləmişəm, vurğunam onların məharətinə. Gözəl idman, yaxşı idman nümayiş edirlər. Həqiqətən gözəl pəhləvan idmançılarımız var. Mən fəxr edirəm belə idmançılarla ki, bu günləri Azərbaycanın adını, Azərbaycanın bayrağını qaldırırlar. İlk öncə mən onu deyə bilərəm ki, bu idman vətənpərvər bir idman növüdür. Vayenni Mnagaboria çox mübarizəli idman döyüş növlərində ən gözəl xüsusiyyətlərdən biri odur ki, bu vətənpərvər bir idman növüdür. Yəni burada tək yəni döyüşlə bu idman yekunlaşmır. Yəni burada soyuq silah, atıcılıqdan və döyüşün bir neçə versiyalarından burada istifadə olunduğu üçün həm çətin və həm də çox maraqlı bir idman növüdür. Yarışın mən deyirəm ki, biz Gerombo komandası ilk dəfə idi ki, bu yarışda iştirak eləyirdi. Bizdən ötəri biraz çətin idi, mənim idmançılarımdan ötəri. İki idmançı gətirmişəm. Biri qız, biri oğlan, biri 65 kiloda, biri 55 kiloda. Artıq dünya çempionatının son 3-cü gününə start verildi. Son yarış günündə idmançılar bıçaq yarışlarında qüvvələrini sınadılar. Bıçaq yarışları həll edici olduğundan idmançılarımızda böyük həyəcan olduğu sezilirdi.
idmançı püxtələşdikcə, hər yarışda hansısa bir nailiyyətə çatdıqca, hansısa bir təcrübəyə malik olur. Bu döyüşlərdə də hər döyüşdən keçdikcə, hər rəqibdən nəsə götürürük biz. Birinci rəqibim Rumıniya komandasının nümayəndəsi idi. Onu düzdür, çətinliklə də olsa məğlub etdikdən sonra ikinci rəqibim Rusiya komandası idi. Üçüncü rəqibim keçən il finalda görüşdüyüm Ukrayna komandasının nümayəndəsi idi. Dördüncü rəqibim Polşa idi və beşinci rəqibim Gürcüstan komandasının nümayəndəsi idi. Hansı ki, döyüşü son saniyələrdə həll edici xalla qalib gəldim. Bu mənim üçün tarixi bir zəfərdir və bu zəfəri mən heç vaxt unutmayacağım. Çətin döyüşdə olsa qalib gəldim onlara və çempion oldum. Buna görə də məşq üçün Vüqar Muradova təşəkkürümü bildirəm. Onun sayəsində bu yerə gəlib çıxmışıq. Nə qədər ki Vüqar Muradov var, ona kimi biz də varıq. Sizə birinci növbədə təşəkkür edirəm, gəlirdiniz, əziyyət çəkdiniz. İkinci növbədə Vüqar müəllimə böyük dərin təşəkkürümü bildirirəm. Yəni bizi bu yerlərə gətirib, onun əməyidir, əziyyətidir biz. Biz belə də olmalıdır. Ancaq indi mən əlimdən gələni vuruşdum, döyüşdüm. Belə olmalıymış da. İnşallah gələn döyüşlərdə birinci yerə çıxarıq. Mən ən birinci sevinirəm ki, Azərbaycan komandasına qızıl medal gətirirəm. Və ölkəmizi Ukraynada təmsil etdiyimə görə də sevinirəm. Və Azərbaycan himnini səsləndirmək özüm üçün şərəf bilirəm. Və özümə qarşıma məqsəd qoymuşdum ki, Ukraynada birinci yer tutacaq və Azərbaycan medallarının sayını artıracaq. Biz də çox yüksək səviyyədə hazırlaşmışdıq bu yarışa. Baxmayaraq bəzi haqsızlıqlar oldu. Amma yenə də üçüncü yerə çıxdıq. Buna da ki, ona görə Vüqar müəllimə, Xaləddin müəllimə, baş məşqçimə, ona da təşəkkürümü bildirirəm ki, bizi bu səviyyə hazırladı, çatdırdı. İdmançının mübarizə apardığı dünya çempionatının son günündə qalib olan idmançıların adları məlum oldu. 60 kg-da Süphan Quliyev, 70 kg-da Mehman Zeynalov, 75 kg-da Siyavuş Bayramov, 95 kg-da Məhəmmədli Məhəmməd bütün görüşlərdə qalib gələrək fəxri kürsünün ən yüksək pilləsinə qalxıblar. 60 kg-da Tamerlan Nəzərli, 65 kg-da Coşqun Feyzullayev, 70 kg-da Cavidan Əlzadə, 75 kg-da Rasif Əliyev, 85 kg-da Şikar Mehdiyev, gümüş, digər 6 idmançımız isə bürünc medala sahib olublar. Ümumi komanda hesabında Ukrayna 1-ci, Azərbaycan 2-ci, Rusiya 3-cü yeri qazanıb. Bununla da komandamız Ukraynada daha bir tarix yazaraq vətənə qayıtdı.